Salam əziz və dəyərli Birliyəmək izləyiciləri, Qəbələ rayonu Vəndəm qəsəbəsində gözəl bir dağ mənzərəli ərazidə evimiz satışa çıxıb, evimizi qeyd edim ki, sənədləri qaydasındadır, torpağımızın sənədləri çıxarışdır. Baxın, ərazi olaraq çox gözəl bir dağ mənzərəsi olan bir ərazidə yerləşir. Suyu var, artezan suyudur, kamlar xətləri yenə öz qaydasındadır. Baxın, bu ərazidir. Həyətində fındıq ağacı, ayva ağacı, qoz ağacı. Demək olar, bütün meyvələrdən var. Evimiz, bu evimizdir. İstəyən şəxsə bizimlə əlaqə saxlayar. Ev barədə ətraflı məlumat əldə edə bilərlər. Torpağımız qeyd edim ki, 9 sotdan ibarətdir. Evi yalnız alan şəxslərə 3 sotda veriləcək. Yəni, ev 3 sot torpaq ərazisində satılacaq. Əgər yox, evi istəməsəniz, bu qarşı hissədən qeyd edim ki, torpağımız satılır. Baxın, bu ərazidə 9 sotda 4 sot, 5 sot, 6 sot, 7 sot, 8 sot. Yəni, ürəyiniz neçə sot istəyir o qiymətdən yəni satılacaq. Çox gözəl bir ərazidir, qeyd edeyim ki. Yəni, belə bir ərazidə sizin də torpağınız olmanı istəyirsinizsə, bizlə əlaqə saxlayın. Burada A-frame evlər üçün də əlverişli bir ərazidir, yəni dağların ətrafındadır. Çox gözəl bir ərazidir. Sağ olun, izləmədə qalın, növbəti videolarda görüşmək üzrə.